Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Qarabağda baş verən son hadisələr sizi təəccübləndirəcək. Həmin hadisələrdən xəbərdar olmaq istəyirsinizsə, diqqətiniz bizdə olsun. Ermənistan Yoru şəhərindən Zeyvə kəndinə gedən yolun 21 kilometrlik hissəsini Azərbaycana təhvil verəcək. Bu barədə Ermənistanın Qrapark qəzətində məlumat dərc olunub. Onlar bildiriblər ki, bu barədə Bakı və Yerevan razılıq əldə edib. Sənəddə bu barədə açıq yazılmasa da, iki tərəfli razılaşmaya görə yolun bu hissəsi Azərbaycan və Ermənistan tərəfindən 3 il ərzində birgə istifadə olunmalı, Rusiya sülh məramlıları isə yolun təhlükəsizliyinə cavabdehlik daşımalıdır. Həmin 3 il ərzində Ermənistan öz ərazisində yeni yol inşa etdikdən sonra köhnə yol tam olaraq Azərbaycanın nəzarətinə keçəcək. Bu razılaşma Ermənistan Baş Naziri və Müdafiə Nazirinin birbaşa iştirakı ilə əldə olunub, deyə qəzet yazır. Xatırladaq ki, Gorus-Zeyvə yolunun 21 kilometrlik hissəsi Azərbaycan ərazisindən keçir. Zəngəzurun Çakaten kəndində ermənilər və azərbaycanlılar arasında 2 metr məsafə qalır. Bu barədə kəndin muxtarı Usik Saruxyan deyib. O bildirib, azərbaycanlılar Qafan-Çakaten yolunun bir hissəsindən istifadə edir və sülh məramları müşayiəti ilə vəzifələrini icra edirlər. Erməni və Azərbaycan hərbiçiləri sözün əsl mənasında bir-birindən bir neçə metr məsafədə yerləşir. Vəziyyət hələ ki sakitdir. Hər şey hər zamanki kimi davam edir. Ancaq Azərbaycan hərbiçiləri çox yaxındılar. Onların aralarında 2-3 metr məsafə dayanır. Bölgədəki televiziya gülləsi binası isə Azərbaycan hərbiçilərinin nəzarətindədir. Azərbaycanın mövqeləri demək olar ki, kəndə bitişikdir. Evlərin bir hissəsi təpənin bir tərəfində, azərbaycanlıların mövqeləri digər tərəfdədir. Azərbaycan hərbçilərinin yerləşdiyi güllədən ən yaxın evə düz bir xətlə, təxminən 250 metr məsafə var. Kəndin ətrafındakı faktiki sərhədin uzunluğu isə təxminən 30 kilometrdir. Ermənilər hazırda bir dəqiqədən sonra müharibənin yenidən başlaya biləcəyi və ölkənin başına nə gələ biləcəyini müəmması ehtimalı ilə yaşayır. Tanınmış rusiyalı jurnalist, Echo Moskvi radiostansiyasının baş redaktoru Aleksey Venediktov Rusiya prezidenti Vladimir Putinlə qapalı görüşündən maraqlı məqamları açıqlayıb. O, Rusiya prezidentinin Qarabağ probleminin çözülməsindən çox razı olduğunu və hətta Bakının qələbəsi ilə tamamlanan proseslə fəxr etdiyini bildirib. Təbii ki, jurnalistin bu sözləri Ermənistanda bir mənalı qarşılanmayıb. Yenə də aparıcı erməni mediası Kremlin və rusların ünvanına təhqirlər səsləndirib. Hakimiyyəti Karen Karapetyana təhvil vermişdim. Paşinyana yox. Bu sözləri Ermənistanın 3-cü prezidenti Serj Sarkisyan Arm News telekanalına verdiyi müsahibəsində deyib. O bildirib, hakimiyyəti onlara təslim etməyin fikri ilə heç vaxt razılaşmayacağım. Hər şeydən əvvəl mən hakimiyyəti Karen Karapetyana, Ermənistanın sabiq baş nazirinə təhvil vermişdim. Onu kabinetimə çağırdım və məsuliyyəti öz üzərinə götürməyə hazır olub olmadığını soruşdum. O isə dərhal razılaşdı və daha sonra etirazçılara mənim istefa verdiyimi bildirdi. Karapetyanın onlara başqa bir şey söylədiyini düşünmürəm. O hakimiyyətin ötürülməsi ilə bağlı onlarla nə isə danışmadı. Karapetyan məndən sonra vəzifəsinə görə ikinci şəxs idi və hakimiyyət ona ötürülməli idi. Amma bu baş vermədi, deyə Sarkisyan bildirib. Bugünlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və bir bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.